İyunun 3-də müdafiə xətti hüquq müdafiə təşkilatı may ayında Azərbaycanda insan hüquqlarının vəziyyətinə dair aylıq hesabatı təqdim edib. Təqdimatda təşkilatın icraçı direktoru Rüfət Səfərovun qeyd edib ki, hesabat dövründə hakimiyyətin tənqidçilərinə təzyiq halları davam edib, həbs olunmuş fəallara qarşı fiziki zorakılıq törədilib. Həmin dövrdə jurnalist Atəm Məmmədovaya fiziki hücum olub. Lakin bu iş üzrə habelə fəal Bəxtiyar Hacıyevin oğurlanması ilə əlaqədar heç kim məsuliyyətə cəlb olunmayıb. Demek ki, jurnalist Aytan Məmmədova ve ictimai fəal Bəxtiyar Hacıyevin hakimiyyətə bağlı olan, onun hansısa daireleriyle əlaqəli olan kriminal qrupların deməli, cinayet əməlləri üzrə başlanmış deməli, cinayet işi demək olar ki, ölü vəziyyətindədir. Razi Alışov Azərbaycan Xalq Cəbhəsi Partiyasının deməli Gəncə şəhər təşkilatının fəallarındandır. Növbəti dəfə bunu narkobaron kimi elan ediblər yaxın günlərdə. Ziya İbrahimlini biz xüsusi qeyd eləməliyik, çünki axırıncı deport olunan şəxslərdən sayılır o. Almaniyadan adama həbs ediblər, işgəncələrə məruz qalması barədə məlumatlar var. 13-19-cu illər arası 6 il müddətində Rəşad siyasi məhbus həyatı yaşayıb. Bir müddət bloger kimi, ictimai fəal kimi fəaliyyət göstəribdir. Elmlər Akademiyasının keçmiş adam əməkdaşıdır. Sərt bir üslubu tərzi var. Elə mənimlə bərabər 19-cu ilin martında Əfv Sərəncamı ilə azadlığa çıxdı. Bugün siyasi yüklü cinayət təqibinin altındadır. Etmədiyi cinayətə görə mühakimə olunur. Güya narkotik maddələrin qanunsuz dövriyyəsi üzrə adama ittiham elan olunubdur. Və Rəşad Ramazanov məhz düşünürəm ki, ictimai fəaliyyətinin tənqidi belə deyək də, rəylərinin çıxışlarının bugün qurbanıdır. İkinci Qarabağ Savaşının iştirakçıları, Qarabağ qaziləri növbəti dəfə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində etiraz etdilər. Adamların tələbi nədir? Adamlar sosial tələblərlə çıxış edirlər. Sığorta haqlarını istəyirlər. Sorta məbləğlərini edirlər, sorta haqlarını istəyirlər, sonra bu demək 50 dərəcəsinin təyin olunmasından bağlı dəfələrlə adamlar müraciət edibdir, amma nəticə yoxdur. Təsəvvür edin ki, sözün birbaşa mənasında, həm də məcazi mənasında, üzlərinə bağlı olan qapını bu dəfə nə edirlər? Sındırırlar, şüşəni sındırırlar, qapını darmadağın edirlər, girirlər içəri. Hər bir partiya sədrinə, hər bir rəhbər adama ən yaxını olan adam sürücüsüdür təbii ki. Bunun evliçidir. Yəni bunun dediyi daha inandırıcı olacaq, daha böyle zansı doğuracaq, hər iki hərbi üçüncüsü bunlar deyilir filan deyilir. Mən bunu başa düşürdüm, anlayırdım. Və bunların məndən almağı üçün mənim ailəmə qarşı çox güclü baskılar oldu. Biz kirayədə yaşayırıq. 100-cü binada yaşıyordu Günəşidən, oradan çıxartdılar hemen. Evin yerisine təsir ettiler. Bizim uşaqları oradan çıxartdılar. Oradan çıxartdılar, bizim uşaqlar bir əzbəri də köçdülər bir başqa yerə, təkrar oradan çıxartdılar. Oradan çıxartdılar, mərmanın təzədən köçdü neftçilərə. Orada köçsəndə artıq, üzr istəyirəm, mən həyat yoldaşım rayonundan asıl əməliyyat olunmuş adamdır və hepatitdən təzə onu xilas eləmişdim. Qonşular görüblər ki, blokda bir qadın yıxılıb, bayılmış vəziyyətdə, uşaqlara xəbər verirlər tez. Allah Teala deyir, bir tərəfdən qapıları bir tərəfdən açır da, kürəkən də klinikada işləyirdi, onu da çıxartdılar orada, hemen buradan bağlı sonra da. Turalın həyatına hər hansı qəstlərin olacağı, onun ki, həyatına o suyu qəstin olacağı, öldürüləcəyi, hətta öldürüləcəyi qənaətindəyik. Çünki bu birinci dəfə deyil, artıq iki dəfə hüccət olunmuşdu, üçüncü dəfə baş verir. Turala qarşı qəsd təşəbbüsü bunun Almaniyada yaşadığı, indi təbii ki, Tural Almaniyada deyil, Londondadır. Almaniyada yaşadığı evin yaxınlığında baş verir. Demək olar ki, həmin həyətdə baş verir. Hətta orada bəyən müşahidələr aparıblar, qonşulara yaxınlaşıblar, qonşulardan Tural Sadıqlarını soruşublar. Gəlir mi, gəlmir mi, burada görünür mü, görünmür mü, nə zaman burada yaşayır, nə zaman gəlir, nə zaman gedir, informasiya almağa çalışıblar və qonşular da təbii ki, orada Turalı tanıyanlar birbaşa məlumat veriblər, Turala məlumat veriblər ki, burada
adamlar var, seni soruşurlar. Bir neçə nəfərdi, bildiyimə görə 4 nəfərdilər. O 4 nəfərin Tural Sadıqlarının Almanya polisinin əlaqəsi nəticəsində həmin 4 nəfərdən ikisi orada yaxalanıb və məlum olub ki, onlar da Gürcistan vətəndaşlarıdır, Azərbaycan əsrində Gürcistan vətəndaşlarıdır. Dostlar, demək, hələ də həmin müsəlman birləşiklərinin üzvləri həbsdədir, hansı ki, Razi Hümbətovun hərəkətinin üzvünün məhkəmə prosesini izləmək yox idi. Məhkəmə binasından kənarda xəbər eşitmək üçün gözləyən insanları polis götürüb, aparıb, inzibati həbsə məruz qoyub, digərlərini isə kameranın qarşısında keçirdib, lüks soyundurub, kameranın qarşısında dəyənək göstərilib ki, sən söz ver ki, bundan sonra bir daha məhkəməyə gəlməyəcəksən, əks təqdirdə səni burada zorlayacaq. Adam da söz veribdi ki, məhkəməyə gəlməyəcəm. Siz vədə baxın, siz vədin mahiyyətinə baxın, polis görün, fəaldan nə tələb edir. Kim bu hökuməti istəmirsə, kim bu hökuməti qəbul etmirsə, siyasətini bəyənmirsə, ümumiyyətlə bu ölkədə hakim siyasəti cənab İlham Əliyevin adını dilinə gətirib, tənqidi fikir söyləyən insan narkobarondur.